Vatandaş şikayeti mövzusunda Milli TV'ye müraciət edən Babək Eyyubov adlı şikayetçi Bakışehir'in Sabunçu rayonunun Ramana Safoz deyilən ərazisində bir grup şəxs tərəfindən ona yaşayış evi tikmək üçün heç bir əsası olmayan saxta sənədlərlə torpaq satan Aypara və Əli adlı şəxslərdən şikayetçi olduğunu bildirdi. Biz də baş verənləri aydınlaşdırmaq üçün Ramana Safoz qəsəbəsində şikayetçinin aldadıldığı Musa Nağıyev küçəsində yerləşən Ofis 19 adlı torpaq alqı satqısı ilə məşğul olan yerə yaxınlaşdıqda şikayetçi Babək Eyyubovu aldadan Aypara və Əli ofisdə olmadığında bizə özünü ofisin rəhbəri kimi təqdim edən şəxs bu ofisdə baş vermiş vətəndaşa qarşı olan aldatılma əməliyyatını aydınlaşdırmaq əvəzinə üstümüzə hücum çəkərək, çığır bağır salaraq özünü rəhbər şəxs kimi təqdim etsə də məsuliyyətdən yayınmağa çalışdı. Hörmətli izləyicilər, biz bugün Bakı şəhərinin Sabunçu rayonunun Ramana Sütçülük Safxoz deyilən ərazisindeyik. Təxminən avqust ayının 10-u tarixində vətəndaş Eyyubov Babək adlı şəxs bu qarşınızda gördüyünüz ofisdə deməli ofis işçisi ilə bir burada torpaq satan şəxslə vətəndaşın əlindən 14.300 manat pulunu alıblar. Onun müqabilində vətəndaşa bir neçə gündən sonra sənəd düzəldəcək, sənəd verəcək, sənə aparıblar hansısa bir torpaq sahəsində ona göstəriblər ki, bu sənədi verəcək. Amma sonradan məlum olub ki, belə bir şey yoxdur. Torpaq dövlət əmlakına məxsusdur. Torpaq dövlət balansında olan bir torpaq sahəsidir. Baba ki, nə baş verdi, necə oldu, nə tər oldu? Mən torpaq almaq istəyirdim evladım üçün ki, gələcəsində əsgərlikdən qaydanda torpağım olsun, onun üçün ev tikim. Ramana Safxoz kəndinə gəldim, oradan mənə dedilər ki, Şuşada torpaq var. Getdik Şuşada. Şuşada yəni? Şuşa qəsəbəsində, bəli, Şuşa qəsəbəsində 5 sot yarım torpaq var. Torpaq sahəsi satılır. Bəli. Torpağa baxdınız. Getdik həmən torpağa baxdıq. Həmən torpaqda da yaşayış gedirdi. Ev yaşayış. Hal-hazırda da bu saatda yaşayış var. Dedi, burada babamın pay torpağıdır. 78 il müqavilə ilə torpağı verirəm sənə. Sənəd də düzəliləcək. Mənə demədi ki, dövlət balansındadır. Desərdi, dövlətin balansında, dövlətin himayəsində olan torpaqda satışa icazə yoxdur. Mən oradan uzaq olardım, gen qaçardım ki, mənim pulum gedməzdi. Bugünkü günü mən neçə dəfələrlə gəlmişəm ki, mənə sənəd düzəlt, sənəd düzəltməyə imkan olmayıb. Deyirlər, burada heç bir sənəd verilməyə icazə yoxdur. Mən də pulumu geri istəyirəm, mənim də pulumu vermir. Deyir ki, ged, nə bilirsən elədinən. Vur öldür məni, pulum yoxdur. Mənim sənə veriləsi pulum qalmayıb, dedi. Mən borcum, xərcim olub, pulu vermişəm. Bugünkü günü pulum yoxdur, verə bilmirəm. Siz bu ofisdə kimlər tərəfindən aldandınız? Bu ofisdə Əli və Aypara xanım tərəfindən aldadılmışıq. Aypara xanımdan Əliyə 14.300 manat pul vermişəm. Amma bu günə qədər, bu saata qədər nə torpaq ala bilmisiniz, nə də ki sonradan da bilmisiniz ki, həmin torpaq dövlətə məxsusdur, dövlət mülkiyyətinə məxsusdur və bu gündə əsir yesir qalmışsınız. Nə pulunuzu geri ala bilirsiniz? Nə pulunuzu geri ala bilirəm, nə də torpağı sənədləşdirib, torpağı mənə sənədlə vermirlər. Baş verənləri aydınlaşdırmaq üçün şikayetçilərlə birgə ofisə yaxınlaşdıqda özünü bizə ofisin müdürü kimi təqdim edən şəxs üstümüzə hücum çəkib şikayetçini təhqir etməyə başladı. Sıxıb çölə tez! Səfə çölə! Ofis məndə Aypara satıb Aypara gələb səndə istəyir mənə. Çıxıb mənə ofisma mənə tez! Səfə! Ne pişdirirsin? Səfə deyirəm sənə! Çək! Çılaq ne doğranın ofisin səfələ! Gəldim dəmək! Aypara gəl Aypara gələndə gələrsiniz. Tamam. Mənim ofisimə ayaq qoya bilməz. Ofis mənimdir, davay basın bəri. Aypara kimdir? Kimdir? Gələk kimsə qorxurma ondan əlgəsin. Aypara xanım kimdir? Bir dənə burada bir şey olaq. Ondan sonra Samirlik deyil. Başa, şu ofis mənimdir. Aypara bu gəldi, proptütən ki, kanal zıttıcım, xəbərim var. Mağzıcım danışmıyor. Mən polis çağırım, sənə kim ixtiyar verib? Çağır. Kim ixtiyar verib sən gəlmsən bura? Get kim satıb torpaqsa, get o yana. Çıx burdan bəri. Ofis mənimdir. Bunu burada vermişsin. Ofis mənimdir. Mənim ofisimdir, mənim. Mən bu verim sən.
Aypara xanım. Mənə pul verirsən? Aypara pul verirsən sən? Aypara xanımın yanında. Aypara pul verirsən? Aypara pul verirsən sən? Əliyə verirsən, dəvə əliyə yanına. Get əliyə problemi həll elə. İçiləri deyir. Get əliyə problemi həll elə. Niyə səbəşmir ki? Şəriki. Niyə? Aypara xanım yoxdur bura rayondadır. Bu bir. İkincisi. Sən pulu kimə verirsən? Get mən. Aypara xanım. Əliyə verirsən. Qışqırma mənimlə. Qışqırma mənimlə. Qışqırma. Sən qabaq lonzad yoxdur. Sən qabaqda lonzad yoxdur. İşin nədir bu? Mən anladım torpaq satıb ki, mən vasitəçiyəm. Mən faizim ola bilərəm. Başqa şey bizlik deyil. Məndən Aypara xanımdan bir gələşi paranı verin məndən. 14.300 manat. Kim alır Aypara pul sənə? Deyib sənət də mənim idi. İcazəsi də mənim idi. Aypara icazə işləyirsən? Bəli. Aypara xanımdan ikisi əli ikisi alıblar. Aypara xanım. Səs yazıları var. Bir də qulaq as. Bir də bu ofis mənimdir. Sənindir, kimindir bilmirəm. Borc salmır. Aypara ilə həll edir. Məndən borc salmır. Get problem bax Aypara ilə həll edir. Alanda bax. Xanım, bu ofisdə. Bu ofisdə məndən pul alır. 14.000 manat məndən pul alır. Məhkəməsi. Ay nə edirsən? Səhv gəlir çatmır ona. Çatmırıq deyərə. Çatmırıq deyərə səni. Çatmırıq. Qışqıram çatmır səhv gəlir. Kes buradan. Gəl get işinə məşğul. Sənin ixtiyarın çatmır. Qulaq as. Məhkəmə var polisə. Getsin versin məhkəməyə. Sən kimsən ki? Sən kimsən? Yavaş yavaş. Sən kimsən? Ayşə elə yavaş. Kimsən sən? Tanısan məni? Mən. Hə? Bu işdə olmusan? Kimsən sən? Bu bizim müraciətdir. Nə müraciət? Müraciət eləmişəm. Müraciət elib getsin polisə müraciət edəsin. Məhkəməyə müraciət edəsin. Siz kimsiniz? Vətəndaş media ya. Ay media qulaq as. Media kimdə mənim işimi həll eləyə? Siz niyə? Media kimdə mənim işimi həll eləyə? Media müraciət eləmişəm. Media kimdə mənim işimi həll eləyə? Siz niyə çığırırsınız? Qulaq as. Lazımdır o polisə. Media nəyə pul alacaqsan? Heç şey vermir. Almayacaqsan. Uzaqca mənim ofisimi atıb batırmasın. O da mənim oğlum. Ofisimin adı batası deyil, başa düşdün? Get işinlə məşğul. Yaranmış vəziyyəti tam öyrənmək məqsədi ilə şikayətçiyə aldadılıb satılmış yeri görmək üçün Sabunçu rayonunun ərazisində yerləşən Şuşa qəsəbəsinə yollandıq. Ora olmaq şərti ilə. Ora olmaq şərti ilə. Burdan belə deyib satıram sizə. Demişik burada ağac var. Ağac kəsilsə indi satır. Neçə sotdur burada? 5 sot yarım dedi ərazidir. Ölçmüşük 5 sot yarım yer olub. Burdan o evə bir də baba beləncinə orada 300 sot. Baba ərazidir. Demişik burada ağac var deyib ağacı mənlik. Ağacı mənzilləm burada. Mənlik. Deyim ki, icazə yoxdur, deyim mənliyidir. Bu 5 sot yarım, bura torpaq. Buradan belə deyib, zaborunu çəkərsən, buradan belə. Zaboru çəkərsən, öyü tikərsən. Bana buradan belə. 5 sot yarım da torpaq. Mən anladımla dələ duzluq yolu ilə, anladımla əl bürolu mən pulmalı yiyinmiş. İzləyicilər, gördüyünüz həmin bu ərazidə biz indi durmuşuq. Hansı ki, Babək Eyyubovun bizə təqdim etdiyi və o bizə bildirdiyi bu ərazini ona satmılmış ərazidir ki, o Babək Eyyubov iddia eləyir və bildirir ki, həmin o bu əraziyə görə 14.300 manat pul verib və buranı alıb. Amma mən onu qeyd etmək istəyirəm və bildirmək istəyirəm ki, bu ərazi hal-hazırda qaçqın və məcburi köçkünlər üçün tikilmiş bir ərazidir və dövlət tərəfindən bu şəxslərə, bu kateqoriyadan olan şəxslərə bu mənzillər tikilib, verilib. Amma onlar da yaranmış bu vəziyyətdən istifadə edərək insanlara bu ərazi, vətəndaşa bu ərazini satmaq istəyiblər. Amma halbuki bu ərazini satmağa bu kateqoriyadan olan şəxslərin heç bir icazəsi və səlahiyyəti yoxdur. Bu əraziyə görə 14.300 manat verir. Bəli, bəli, bəli. 5 sot yarım dedi yerdi. 5 sot yarım yeri dedi 14.300 manata satıram. 15.000 dedi 14.300 manata razılaşmışıq. Hə, 14.300 manata bu ərazini almışam. 5 sot da yarım torpaqdır.
bu günləri vətəndaş şikayətçidir və öz verdiyi 14.300 manat tələb pulunu tələb eləyir. Qarşı tərəfdə bildirir ki, mənim hazırda pulum yoxdur, sənə vermərəm. İndi güman eləyir ki, bu işə adiyyatı qurumlar öz münasibətini bildirəcəklər və adiyyatı qurumlar, hüquq mühafizə orqanları bu işə qarışıb məsələyə aydınlıq gətirəcəklər ki, həm zərər çəkən şəxs, həm də zərər verən şəxs, bu işlərdə adı hallanan şəxslər öz layiqli cəzalarını alacaqlar. Çəkiliş apardığımızdan xəbər tutan Əli adlı şəxs bizim olduğumuz yerə gəldiyindən baş verənlərə aydınlıq gətirilməsi üçün ona müraciət etdikdə o münasibət bildirməkdən boyun qaçırdı. Biz üçün, yəni qarşı tərəf olaraq, bax, müraciət edirik sizə. Siz qarşı tərəfsiz. Bax, Əli, yo, məcbur eləmirik. Qarşı tərəf olaraq müraciət. Hörmətli izləyicilər, onu da qeyd etmək istəyirik ki, yaranmış vəziyyətlə bağlı Babək Eyyubovun şikayəti əsasında hal-hazırda Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsində araşdırma aparılır.